Hər kəs gözləmə mövqeyindədir. Artıq kimsə əmlakını satmaq istəmir. Səbəbi isə uduzacağından qorxur. Lakin elanlarda qoyulan qiymətlər dollar ekvivalentinə uyğun dəyişdirilir. Dolların bağlaşması maşının qiymətinə təsir etmədiyini deyən satıcılar bazarda yenə də alıcı qıtlığından giləylənirlər. Manat ucuzlaşdıqdan sonra demək olar ki, alıcı qıtlığı yaşanıb. İndi demək olar ki, çox durğunluqdur. Əvvəllər yenə də buna nisbətən 1-2 dənə müştəri olurdu gün ərzində. İndi demək olar ki, qətiyyən yoxdur. Müsahibimiz bildirir ki, bazarda Sovet istehsalı olan avtomobillərlə digər ölkələrdən gətirilənlər arasında xeyli fərq var. Belə ki, Sovet istehsalı olan maşınların qiyməti ucuz olduğundan onlara tələbat daha artıqdır. Köhnə Jiguliyələrə biraz üstünlük verirlər, o da büdcəyə görə demək olar ki. Bir də ki, xarici maşın alanlar da 10.000, 9.000 civarında maşınlara üstünlük verirlər. Çox da bahalı maşınlara üstünlük verə bilmirlər. Məlumat üçün bildirək ki, alıcı qıtlığı belə davam edərsə, bazarlarda satılan avtomobillərin qiymətinin bir qədər də ucuzlaşacağı ehtimal olunur. Səda Kərimli, Şahin Mirzəyev, Lənkəran.